Salam dostlar, və bu gün nə söhbət edəcəyik? Bu gün kökəlmə haqqında bir dənə söhbət edəcəyik ki, bəs həmin kökəlmə ki, insan həm ziyanlı kökəldir, həm də ki, xeyirli deyil. Məsələn, məşq eləmək istəyən insanlar olur ki, təzə başlayır məşqə. Deyir ki, ayda mən bundan yeyəcəm fisədən, yəni məsələn, kökələcəm, nə var, belə bədən, elə bədən. Bax, uşaqlar, həqiqətən şirniyyat çörəkdən həqiqətən uzaq durun. Niyə? Çünki şirniyyat çörək insanı kökəldir. Özdə pis kökəldir, necə deyim? Yəni bir var xeyirli kökələsən, biri var ki, həm o başlayır əzələyə yox, piy olmağa, pis günə qalmağa. Ondan sonra artıq siz o piy əritmək üçün aylarla, illərlə gərək məşq edəsiniz ki, o piy ərisin. Amma xeyirli kökəlməyi danışaq sizə. Məsələn, xeyirli kökəlmək biz ki, əzələnin özü yəni zolallardan olur, yəni əzələ liflərdir, liflərdən, əzələ şeylərindən olur. Hə, siz yəni protein istifadə edəndə, yəni məsələn yeməklərdən protein aldıqda artıq sizin bədəniniz başlayır ki, yekəlməyə başlayır, əzələləriniz yekəlməyə başlayır. Amma kökəlmək üçün sırf şirniyyat çörəkdən həqiqətən uzaq durun, çünki şirniyyat çörək yəni həqiqətən insana zərər verir. Necə zərər verir? Yəni məşq eləmək istəyirsənsə, hə, şirniyyat çörəkdən uzaq ol. Amma eləmək istəmirsənsə, hə, sırf kökəlmə, ancaq kökəlmə, hə, olar. Amma yenə deyirəm, xeyirli olmayacaq. Çünki şirniyyat çörəyi insanı həqiqətən məhv eləyir. Kanala abunə olub, like atmağı unutmayın. Güclü qalın, məşq eləyin, idmançı olun, başa düşdünüz uşaqlar. Öpürəm, sağ olun.